Əziz vətənlər, məlum olduğu kimi bir neçə gün öncə Azərbaycan Erməni Azərbaycan hakimiyyəti Ermənlərə qaz verəcək. Hansı ki bu gün Azərbaycanda soyuqda evində donan insanlar varkən bu Erməni hakimiyyət Ermənlərə qaz verəcək və buna xalq olaraq səssiz ki etiraz eləmədik. İndi Ermənlərə işıq təbərcəcək, elektrik enerjisi də verəcək. Necə, nə tər, mövzuya keçməzdən öncə dəyərlər vətənlər. Ə bir şey diqqətinizə, nəzərinizə çatdırım. Diktator TV şikayət olunubdur. May ayına qədər Diktator TV olmayacaq. Ona görə linki də aşağıda paylaşıram. Yeni YouTube kanalım 2000-dən çox abunemiz var. Manat Cəlzadə kanalına hər biriniz abunə olmağa xahiş edirəm. Ə bu gördüyünüz kanal. Hər kəs YouTube-a, YouTube-a daxil olub Manat Cəlzadə kanalına abunə olsun. 10 mini keçək. Yenə əvvəlki qaydada baxış saylarımız olsun, sizə məlumatları çatdırım. Nə isə görək bu elektrik enerjisini Ermənlərə necə verəcək və hansı büsbətliklər var. Məlumumuz o olsun ki, müharibəyə qədər Qarabağda fəaliyyətli olmuş 36 soy elektrik stansiyasından yalnız altısı -si Ermənlərin məskunlaşdığı ərazidədir. Ona görə də Ermənlər elektrik enerjisi çatışmazlığı ilə qarşılaşıblar. Odur ki, ayın 20-sindən başlayaraq Xan kəndinə elektrik enerjisi ilə Biz Azərbaycan hökuməti təmin edəcək. Belə ki, martın 20-sində Şuşada rəqəmsal yarımstansiyası işə düşəcək və Laçın suelektrik stansiyasında hasil olunan elektrik enerjisi əvvəl Şuşaya, oradan da Xankəndinə ötürüləcək. Maraqlıdır ki, Ermənlər elektrik enerjisinin pulunu necə ödəyəcək? Burada iki problem göstərilir. 1. Azərışığın işçilərinin Xankəndinə giriş izadəsi yoxdur. 2. Xankəndində yaşayan Ermənlər bizim manatı tanımılır, Azərbaycan manatı tanınmır. O da maraqlıdır ki, Azərbaycan elektrik enerjisinin qiyməti Azərbaycanda elektrik enerjisinin qiyməti bağlışanda yeni tariflər Xankənddə yaşayan əhali qrupuna da şamil olunacaq mı? Maraqlı bir şeydir. Yerə gəlmişkən artıq 2 gündür ki, bunu dedim, Ermənistana deməli ə, Azərbaycan qaz verir. Dəyərli vətənlər, və buna görə ermənilər etiraz elib ki, Azərbaycan qazı bizə lazımdır. Görünə kül olub başımıza, Allah kül olub başımıza. Sən hələ yat Azərbaycan, sən hələ yat. Bu gün o işıq pulu, qaz pulu gəldik. Mehribanın qiyməti kəllə çərxa çıxır. Mehribanın qiymətində işıq pulu gəlir. Mehriban dədəsinin qiyməti, Mehriban o o öz dəyəyəmaz də, qiyməti gəlir. İşıq, pul, qaz, pul limitdən Azərbaycan ictiqaz ölkəsi. Limitdən sizə satırlar. Amma bu gün Ermənlərə pulsuz qaz verirlər, onu da bəyənmirlər. Pulsuz verirlər ha. Sən hələ yat Azərbaycan xalqı yaxşı olacaq.